Əvvəllər Azərbaycan SSR-nin tərkibində olan Spetakaşın kəndi birbaşa sərhədin digər tərəfində qalıb. Hazırda ekskavator ərazidə sərhəd xətti çəkir. Bu barədə Sputnik Armeniya məlumat yayıb. Məlumatda bildirilir ki, ermənilər Spetakaşın kəndində bir neçə evi yandırıblar. Sovet dövründə kənd Ağakənd adlanırdı və Ermənistan SSR ilə sərhəddə Azərbaycan SSR-nin Zəngilan bölgəsinin bir hissəsi idi. İndi isə Azərbaycanın nəzarətinə keçir. Kənd Qafan havalimanından bir neçə 100 metr və Qafan şəhərindən təxminən 2 kilometr məsafədədir. Hazırda ərazidə bir ekskavator Sovet dövründə müəyyən edilmiş sərhədi işarələyir və Qafandan Zəngilana gedən yolu bağlayır.